Azərbaycanımızı tanımaq və tanıtmaq üçün bu gün də yenidən birlikdəyik. Dövlət Tərkçi Akademiyasında İnzibati İdarəetmə Fakültəsində təhsil alıram. Maraqlarım futbol oynamaq, boş vaxtlarımda ixtisasıma uyğun olaraq təlimlərə getməkdir. Torpağımda hər şey yetişdirilir. Torpaq məhsullu barlı kürdəmir. Yayında istilər baş alıb gedir, qışı isə şaxtalı, qarlı kürdəmir. Ülvü, düşünmə ki, kürdəmir sənin, tək sənin torpağın, sənin vətənin. Şakir oylaqdı vətənim mənim, yurdumdur, ərənli, ərli kürdəmir. Mən sevdiyim aforizm, Xəlil Cibran adlı bir Livan şairi var. Əslən Livanlıdır, amma Amerikada yaşamışdır. O, onun bir sözü var, qəribədir ki, ağlı yavaş olana yox, ayağı yavaş olana, ürəyi kör olana yox, gözü kör olana yazdığımız gəlir. Maraqlarıma gəldikdə əsasən kitablar oxuyuram, bədii əsərlər, daha çox detektiv əsərlər, janrda olan əsərlər. Bundan başqa futbolu izləyirəm, yaxından maraqlanıram. Həmçinin yerli və xarici kinolarda vaxt olanda izləyirəm. Əziz azərbaycanlılar, Azərbaycanımızı tanıyaq və tanıdaq. Bu bizim borcumuzdur.